İnternetdə qanday sərmayəsiz Bitcoin işləş mümkün? Salam dostlar, sizlər bilən Əhrarbek. Bugün videomuz isə qanday qılıb tekin Bitcoinlər yığışını kürsət ötəmən. Biləmiz ki, az yəkündə Bitcoin kürsü deyəli yuqarı hesablanadı. Bunu hesablab kürsət ötəmən sizlərgə. Mənə körp durganımızdik, bir Bitcoin qənçə məbləni təşkil qilişini, yəni yazıq bir yergə Bitcoin əstəyəsə, yəni qənçə məbləq təşkil qilişini 7272 doları 66 sentə təşkil qilərəkən. Bu yerdə birinci qilədigən işimiz, yəni özümüzün elektron poçtamızını yazamız və parol dənləb qoyamız, özümüz bir-bir yəngi parol yazışımız mümkün, bəs qoşə parolunu təkrarlayımız və mənə bu rəsimdəyi kodunu bu yergə yazamız və ruhatdan ötüş mənə bu tüqməni tənləyimiz tənləyənimizdən son, yəni biz deyərli ruhatdan ötəmiz ötkənimizdən son, poçtamızda təsdiqləş üçün həbər gələdi, kirib təsdiqləşimiz gərək mənə ruhatdan ötü aldıq ötkənimizdən son, mənə körp durqamızdik bəs də zədənilər bəydə boruşuna başlayıdı, yəni 20 sekund yaxın 10 sekund körp duruşumuz gərək mənə qənçə bitcoin alışımızı kürsət ötməkdir şunda yaxılıb savlaşı mümkün görməkçi olsaq reklamanı mənə qızıl bilə yazıb qoyulgan şunu tərləyimiz mənə qarıda vaxt getməkdir yəni şunçə vaxt şu cəhədən çıxıb getməsindən duruşumuz gərək Mənə pəstəki yengi reklaməni görüş tüqməsi mövcud. Yəni, bir reklamadan başqası ütüb getə verəmiz. Yəni, tüqə gün çək görüb, məvləq yığılə verədi. Və yəni, ki, yengisini tərləyəmiz. Yəni, ənə şu vaxt tüqə gün qəçə heç qayaqa çıxıb getiş mümkün eməz. Şunu daxili işləşiniz mümkün, yuxarıda 3-də knopka mövcud, şu yerini dəlləyimiz. Dəlləyənimizdən son, mənə işləş tüqməsi mövcud, şunu dəlləyimiz. Dəlləyənimizdən son, mənə bir yerdə reklamı görüb, dostlar təklif qilişimiz, yaxın özümüzdə abrar saytımız bolsa, uşəngə reklamı cəhələşdirib işləşimiz mümkün, bir yerdə isə özümüzdə. Şəxsi məlumatlarımız turadı. Şunu dəlləyimiz. Dəlləyənimizdən son, əgər siz məlumatlarını toldurməgən bulsanız, yaxın təsdiqləməgən bulsanız, yəni elektron poçtanızını, bir yerdə tüqmə pəyda bulad, şunu dəlləb, təsdiq alışınız mümkün. Sonra, yəni yuxarı menü qəxəydəmiz, bəsdə isə biz işləyətkən məbləni görsütməkdir. Yerdənsə məbləni çıxarış üçün əstəqin dəllə ötəmiz. Dəlləgənimizdən son dəllə ötürməsini dəlləyimiz. Yəni, qənçə məbləq çıxarıb alışını görsünməkdə, yəni minimal summa qənçə buluş gərək. Yəni, minimal summası 40.000 bitcoin buluşunu görsünməkdə. Kəmissiyaqə 6.000 alırıqan. Şunu yaxılıb çıxarışımız mümkün. Bunu yəni savləb görsəmən. Yəni, şunçə son, yəni qəncə məbləni təşkil qilişini. Mənə körp durqanımızdək deyərli 3 dolların təşkil etərkən 40.000 bitcoinimiz. Şunu yaxılıb işləşimiz mümkün. Heç qəndə qeyin cayı yox. Dostlar, video rolu sizə məqbul bolgan bolsa, kənəl qabında buluşunu unutməyin. Videonu dostlar gəm ulaşın, like-ni basın, qeyin videolar gecə sağlamam olin, dostlar.